İlham Əliyevdən Paşinyana sərt cavab. Prezident İlham Əliyev sentyabrın 12-sində ATƏT-in baş katibi Thomas Gremin geri qəbul edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Thomas Gremin gerin səfəri zamanı müzakirə ediləsi məsələlərin gündəliyinin geniş olduğunu deyən dövlət başçısı bildirib ki, əsas məsələlərdən biri Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlıdır. Bu baxımdan, Prezident İlham Əliyev qeyd edib ki, Ermənistanın yeni başnazirinin fəaliyyətə başladığı ilk günlərdən münaqişənin həlli ilə əlaqədar verdiyi ziddiyyətli bəyanatlar ən azı təəccüb doğurur. Xüsusilə Azərbaycan Qondarma Dağlıq Qarabağ Respublikası ilə danışıqlar aparmalıdır tezisi qəbul edilməzdir. Bu, onu göstərir ki, Ermənistan rəhbərliyi danışıqları pozmaq istəyir. Azərbaycanın işğal edilmiş rayonlarının güya Qondarma Dağlıq Qarabağ Respublikasının tərkib hissəsi olması kimi bəyanatları da Azərbaycan qətiyyətlə rədd edir və Azərbaycana təti bu təhlükəli bəyanatlara reaksiya verməyə çağırır. Ümumiyyətlə, Azərbaycan tərəfində belə bir qənaət yaranıb ki, Paşinyan hər vasitə ilə danışıqlar prosesini pozmağa çalışır. Belə olan təqdirdə bunun bütün məsuliyyəti Ermənistan tərəfinin və şəxsən Paşinyanın üzərinə düşəcək. Prezident İlham Əliyev Ermənistanda demokratiya adı altında insan haqlarının kütləvi şəkildə pozulması hallarına, Ermənistanın başnaziri tərəfindən siyasi rəqiblərinin həbsi haqqında verdiyi göstərişlərə, Ermənistanda yeni diktatura rejiminin yaranmasına ATƏT-in biganə qalmaması ilə bağlı müraciət edib. Söhbət zamanı regional təhlükəsizlik, demokratik inkişaf, nəqliyyat, iqtisadi əməkdaşlıq ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Fədaya Laçın həbsxanada kökəlməsindən danışdı. Xüsusi təyinatlı qatardan qaçan məhbuslarla bağlı həbs edilən Fədaya Laçın Bakı İstintaq Təcrid Xanasındakı həyat tərzindən danışıb. Oxun Örtəazın xəbərinə görə, o, bugün keçirilən məhkəmə iclasına gətirilib. Proses başlamazdan əvvəl müğənni həbsdəki vəziyyətinə toxunub. O, azadlıqdakı durumu ilə müqayisədə həbsdə olarkən artıq çəki aldığını deyib. Orada bütün günü yemək yeyirəm. Oturaq həyat tərzi sürürəm. Ona görə kökəlmişəm. Mənə evdən də yemək göndərirlər. O, saxlanma şəraitindən narazılıq etməyib.